Bənövşə xanım, hər vaxtınız xeyir olsun. Alo, salam aleyküm Zaur müəllim. Bənövşə xanım, bu uşaqları tanıyırsınız deyəsən. Bəli, bəli, Zaur müəllim. Onlar bizimlə qonşu olublar burada. Aha. Biləcəridə qonşu olublar. Asəf Zeynalı 5-də yaşayıblar burada. 112 nömrəli misin yanında. Bunların anası var Zaur müəllim. Adı nədir anasının? Anasının adı Leyladır, Leyla. Leyla. Bəli. Soyadını bilmirsiniz? Soyadın yox. Atasının adı Ramizdir, anasının adı Leyladır. Uşaqların atasının adı Ramizdir, anasının adı Leyladır. Bəli, bəli. Onlar haqqında biraz danışın bizə. Necə oldular? Zahar müəllim, onun anasının ayağı sürüşkəndir. Anası ölməyib, ərə gedib onun anası. Uşaqları atıb, gedib ərə. Atası da ki, fəhlə işləyir. Bu ev zat tikən adamdır. Bax, belənçinə bir adamdır. O, burada da yaşayanda uşaqları tulluyurdu. Qapını bağlayıb, açsız çıxıb gedirdi. Biz qapının deşiyindən uşaqlara yemək verirdik. Qapının deşiyindən verirdiniz yeməyi? Bəli, o qapı dəmir qapı idi barota. Barotanın qırağından biz onları yedirdirdik. Bu uşaqlardan böyüyü danışa bilər mi? Hansı daha çox? Ona deyən əziyyət verməz. Böyüyü oğlandı, oğlandı. Böyüyün adı Rahul idi. Onu dəyişdirib adını Hüseyn qoyublar. O birinin adı Mələkdir, birinin adı Fatimədir. O Hüseyn adı, o təzə doğulan adı deyəsən Zəhradır. Üç qızdı var, bir oğlan. O uşaq məktəbə getməlidir. Hardası ikinci sinifdə oxub. Tərana eşidirsən, Raul yanındadır. Onların nənələri, babaları var idi. Onların heç kim yiyə durmur. Yoldaşı uşu bu ikinci dəfədir, ya ikinci arvadıdır. O bizdə oğlu da var, geç oğlu var. Hardası 22 yaşında oğlu da var onun. Böyük oğlu var kişinin birinci arvaddan. O uşağı niyə incidirlər onlar? Buraxsınlar Tərana, söylə denən buraxsınlar onu. O niyə incidirlər o uşaqlar? Buraxın, deyilmə uşaqlar. Tərana, onun adı nədir? O uşağın adı nədir böyüyün? Hüseyndir, Hüseyn, Hüseyn. O uşağın adı Zar bəy. Adı Hüseyndir, amma... Bənövşə xan, bir saniyə gözləyin. Ha, buyur Tərana. Zar bəy, bu uşağın adı Hüseyndir, amma mən bəyx ondan soruşdum. O dedi ki, adım Rahul olubdur, Rahul. Aha, düzdür, adını dəyişdiriblər, Rahul olub dəyişdiriblər. Amma qızların... Bəli, bəli, anasının adı Leyladır. Bəli, atasının da adı Ramizdir. Qızların da adı Zəhra, Fatimə, bir də Mələk. Aha. Bəli, atasının da adı Zəhradır. Ramiz. Ramizdir, üzr istəyirəm. Buyur, buyur, Tərana, uşaqdan başqa bir şeylər soruşa bilərsənmi? Uşaqdan, məsələn, bildiyi bir şeylər varmı anası ilə bağlı? Uşaqlar o qədər nadinclər, o qədər hiperaktivlər. Dayanmırlar bir yerdə, Allah. Hüseyn. Nə gözəl balardılar. Sən ananın adı nədir? Ramiz, Leyla. Leyla. Haradadır, anasını bilir haradadır. Bəs bizə dedin ki, ana rəhmətə gedib. Hada. Atına deyiblər ki, hamısı rəhmətə deyiblər. Sən neçə vaxtda ananı görmürsən? Bir ayda dolar. Məncə çox olar tarixlər, biraz bir ay olmaz. Artıq neçə aydır ki, onlar orada yerləşiblər. Onlar orada yerləşiblər. Nigar xanım, məncə bu uşaqları belə qoymaq olmaz, düşünürəm. Elə nə yaxşı ki, bugün studiyamızdasınız. Valla, istəyər, buyurun, buyurun, eşidirəm. Zaur, mən demək istəyirəm ki, gördüyümüz mənzərə həqiqətən ürək dağlayır. Ürəyimiz sızladı burada, baxdıqca uşaqların halına. Deyildiyi kimi, normal qulluq görmürlər, təhsildən kənarda qalıblar, baxımsız qalıblar. Uşaqları bu vəziyyətdə qoymaq olmaz təbii ki. Acı mən fürsətdən istifadə edib, yəni özgə uşaqlarının halına yanan o ətrafdakı insanlara öz təşəkkürlərimi bildirmək istəyirəm birinci növbədə. Mövzunu işıqlandırdığınız üçün sizə təşəkkür edirəm. Çünki bu iki halın ikisi də bu uşaqların o çətin vəziyyətdən çıxışına kömək eləyən vasitədir. Bundan əlavə bildirmək istəyirəm ki, biz məmnuniyyətlə Azərbaycanın ilk və ən möhtəşəm uşaq sığınacağı olaraq ümid yeri həmin uşaqları qəbul etməyə hazırdır. Təklif edirəm ki, axşam saatlarında sizinlə birlikdə həmin ünvanda olaq ata işdən qaydanda və uşaqları atanın razılığı ilə ümid yeri uşaq sığınacağına qəbul edək və onlara lazım olan bütün xidmətləri göstərək. Bax, mən sizə təşəkkürümü bildirəm. Bilirəm ki, Eydər Əli Fondu,
çox möhtəşəm bir binanı tikdi, təmir elədi və yeməklə, qida ilə, hər şeylə təmin olunursunuz. Allah Mehriban xanıma can sağlığı versin. Amin, amin. Və bax bu cür uşaqlar hamısı ora gətirilir, yerləşdirilir və başqa bir məqam var. Sabah bir canlı bağlantımız da olacaq. Bu kameralar hər gün hər bir küçəni gəzəcək. Bu şeylərin qarşısını almaqdan ötürü. Dünən mən qalxırdım, o Şestoy paralelində deyilən yer var, orayla keçəndə statistikanın dairəsinin yanından. Bax elə o yaşlarda bir qızcığaz corab satır əlində, gecə saatlarında. Bəli. Valideyn hansı haqla öz uşağını bax o formada küçəyə göndərir corab satmağa? İndi biz bu valideynlərin, valideyn demək olarsa onlara, belə ananın, belə atanın timsalında uşaqları bu vəziyyətdə saxlayan, elə bil evdə pişik balası saxlayırlar. Yəni insan saxlamırlar. Sabah uşaqların başına istənilən bir hadisə gələ bilər. Uşaqdırlar, qazla oynayarlar və yaxud da ki bir pis niyyətli insan onlara zərər yetirə bilər. Oğurlaya yəni, bilərlər insanlara, uşaqları, apara bilərlər, kimsə gələr. Bəli, pis şeylərdə istifadə edə bilər. Belə valideynləri, belə atananları, uşaq dünyaya gətirənləri deyək daha doğrusu. Qınamaq lazımdır, çünki bunun bir dur nöqtəsi olmalıdır. Belə uşaqlar da sabah cəmiyyətdə istənilən cinayəti, istənilən fəsadlığı törədə biləcəklər. Əlbəttə. Çünki onların əlbəttə disiplini formalaşmır, onlar olmazları formalaşmır. Yo, necə gəldi böyüyürlər? Təranə, nəsə demək istəyirsən? Eşidək səni. Bəli Zaur bəy, qonşular bir neçə dəfə bax, bu uşaqların atalarına müraciət ediblər, Ramiz bəyə təklif ediblər ki, indi ki baxa bilmirsən, qohumlar da sahib çıxmır, ana da bilmir hardadır, indi qonşular elə düşünürlər ki, ana rəhmətə gedibdir. Təklif ediblər ki, apar uşaqları sığınacağa yerləşdir, ən azından təhlükəlidir. Üç qız xeylağıdır, bir oğlan uşaqdır Zaur bəy. Özü açıq sizə deyim ki, artıq sözə də baxmırlar, idarə olunmurlar, təlim tərbiyədən uzaqda qalan uşaqlardır. Bayaq Hüseyn bizə deyir ki, mən məktəbə getmək istəyirəm, oxumaq istəyirəm. Bax, bu uşaqların gələcəyi nədir? Amma ata israrla razılıq vermir. Ata israrla razılıq vermir, özü də axşamdan axşama gəlir. Hətta qonşuların dediyinə görə bəzən spirtli içki qəbul edərək gəlir, uşaqları bəzən də döyür. Yəni, Tərana, bu, o yerdə... insan, bu uşaqlar daim kömək eləyən qonşudur, eləmi? Buyur, buyur. Siz nə deyəsiniz? Burada yaxınlıqda marketdə işləyirəm, yəni əlimizdən gəldiyi qədər kömək eləyirik. Çünki produktunadır, əlavə uşaq nəfsində nəsə keçir. Şiniyyat mı keçir, saqqız mı keçir, yanımızdan da gəlir köməkliyini əsirəcəmirik. Yəni, heç vaxt gəlib sizə pul vermirlər də, elə gəlilə istəyirlər. Yox, zaten onsuz da bunların yaşayışı bəllidir, dayanmalardan pul almaq özlə nəyəsə uyğun olmaz. Yəni, deməkəsəm, ata xərclik vermir də bu? Ata xərclik verir, nəyə verir, spirtçi ihtiyyə verir. Hər axşam gəlir atası spirtçi istəyir. Hə, salam əleyküm, bu da ata. Verir, pulundan aldığı şeylərdir, amma çalışır ki, daha çox özümüz köməkləyək də. Ata gəlib sizin marketdən olub da araq alır, spirtli içki alır. Olub, olub, elə bir şeylər olub. Tərana, hər gün alır oradan araq, spirtli içkini, yoxsa... Özü gəlmir, özü gəlmir. Amma bəlli yenə də uşaqdır. Qardaş, hər gün alır oradan spirtli içki? Hər gün də olmasın, iki gündən, üç gündən belə bir şəkildə alır. Və uşaqlara dediniz, bəzən uşaqları göndərir, eləmi? Bəzən uşaqları da göndərir. İndi düzdür, bizim o uşaqları verməyə ixtiyarımız çatmır. Əslində 18 yaşdan aşağı uşaqlar. Amma neyniyək? Hüseyni göndərir, bax bu qızı göndərir. Hüseyni göndərir, qız uşağına olmur. Bəs necə yəni neyniyək, Tərənə, necə yəni neyniyək? 18 yaşına çatmamış uşağa necə içki satırlar onlar? İçki deyil, siqeyti, bunların satılışı qadağandı. Amma məcburuq, neyniyək? Niyə məcbursunuz ki? Niyə məcburdu, Tərənə? Niyə məcburdu? Adam niyə məcburdu ki? Qanun var ki, 18 yaşına qədər olan uşaqlara siqaret, içki satmaq olmaz. Nəyə məcburdu ki o adam? Vermirəm desin, bitti desin. Olur ki, siqret aldıqdır. Amma siz, qardaş, siz verməməlisiniz onu. Əlbəttə verməməlisiniz. Siz lap incisə də, nə bilim, dava deyilsə, qoy gəlsin, sözün sizə desin, sizdən alsın. Ya bu qanunla, bu qanunla zidd deyə, Tərənə, bu olmaz ey belə. Bu hüquqə zidd bir hərəkətdir. Zaur bəy, üzr istəyirəm sizdən, qardaş. Tam düzdür, sizdən razıyam, amma bir məsələ var, Zaur bəy. Deməli, qardaş deyir ki, satıcı deyir ki, biz ona, Hüseynə araq verməyəndə ata onu döyür. Məsələn, gəlir bizə spirtli içki istəyir. Əgər biz verməyirsə o döyülür, döyülməsin deyə biz məcburuq. Əlbəttə, yenə də düzgün addım deyil. O zaman ərazi üzrə polis nümayəndəsinə müraciət etmək lazımdır. Ərazi üzrə polis nümayəndəsinə zəhv olmaq, uşaqqovu deyirlər. Nə deyirlər uşaq? Sahə müvəkkəlinə müraciət eləmək lazımdır. Sahə müvəkkili zədə. Burada uşağı döyür demək lazımdır. Burada içki, 18 yaşına çatmamış uşaqları məcbur eləyib içki aldırırlar. Bəlkə içkini içəcək elə uşaqların başına oyun açacaq evdə. Zaur bəy, baxın, o evdə, yəni qaz da açıq qala bilər, nə bilim, nəysə ola bilər, yəni real təhlükə doyub, antisantariyadır, xəstəlikdir, bu uşaqların bədəni yara töküb, qonşular deyib. Orada bir yatacaq, kravat, çarpayı falan var mı Tərənə, yoxsa yoxdur? Zaur bəy, olmasa onunla yaxşıdır, icazənizə mən göstərim, indi bilmirəm,
Orada necə tutacaq bağlantı? Biz çalışacaq göstərək sizə. Bir dənə get görüm hara girirsiniz, hara doğru. Yəni qapının Zabə qapının açarı yoxdur. İstənilən adam gələ girə bilər. Yəni bax belə karvansarada elə bir gəl. İlişdi yenə tutmur orada. Səranə tutmur yenə. Gəl bir dənə buraya. Ora keçəndə set itir. Gəlin bura. Əlbəttə, icra hakimiyyətində var, az yaşlarla iş. Onlar ora nəzarət eləməlidirlər, gəlməlidirlər ki, bax, qardaş, burada 4 dənə uşaq var, bunlar bu vəziyyətdədirlər. Pis əməllər üçün istifadə olunur. Yəni, o spirtli içkilərdir, siqaretdir, bunlar dövlətin qoyduğu qadağalardır ki, uşaqlara verilməsin. Çünki uşaqlara, çox üzr istəyirəm, nümunə göstərilir. Uşaqlar onu içə də bilər. Bizim reklamlara çıxışımız nə qədər qalıbdır, deyin mənə zəhmət olmasa. Bax, uşağın. Uşağın əynində heç nə yoxdur. Uşağın əynində heç nə yoxdur. Bir 6-7 dəqiqəmiz var həcə reklamlara bağlanmağa. Fikrinizi bildirmək istəyirsiniz. Bir dəqiqə fikrimi bildirmək istəyirəm. Mən bir dənə o deyim ki, çox operativ işə keçmək lazımdır uşaqların köməyinə. Mütləq şəkildə. Məncə heç orada qoymaq lazım deyil o uşaqları. Bəli, dərhal. Əslində bu ictimailəşdi. Çox gözəl elədiniz bunu ictimailəşdirdiniz. Bu uşaqların hər biri gələcəkdə əsgərdir. Və bunu nəzərdə biz alaq ki, bu uşaqlar sağlam yetişməlidir və onun təhsili, elmi və tərbiyəsi çox ciddi olmalıdır və bu bizim gələcəyimizdir. Bu günləri çox maraqlıdır ki, anaların arzu istəkləri var ki, Allah mənə bir dənə övlad ver. Nə qədər insanlar bura gəliblər, arzu eləyiblər ki, Allah mənə bir dənə övlad ver. 10 il, 5 il, 18 il gözləyirlər ki, mənə bir dənə övlad ver. Və o ailədə boşanmırlar, o ailə bağlarını möhkəm saxlayır, nə var nə var, ümid edir ki, övlad olacaq, hətta olmasa da belə götürür saxlayır. Amma mən ittiham eləyirəm, yəni o qadını, o xanım, bilmirəm kimdir, amma yazıqlar olsun, vay olsun o insanların halına ki, şəhvani hisslərə görə, heyvani hisslərə görə, müvəqqəti bu dünyaya görə, bərbəzəyə görə, bilmirəm ki, nəyə görə bu Allahın verdiyi nimətlər, Yaxşı, bu adlar, o adlar ki, müqəddəs adlardır, Zəhradır, Hüseyndir, bu müqəddəs adlar və bu adlardan insanlar həya etmirlər, bu insanlar düşünmürlər ki, bu dünyaya uşaq gətirirlər və bunlar hara baxırlar, niyə baxırlar və o ata sabahları, indi deyirlər spirtli içki qəbul edir, sabahları məcbur olacaq o uşaq, bu mənim şəxsi fikrimdir, səfalət vəziyyətində çıxardacaq, küçələrdə yadırlar, diləndirəcək, tam razıyam. Gedin maşın silin, təkər qaraldın, 5-10 manat gətirin və bunu ilə də ömür bitdi və o uşaqların gələcəyi cinayətkar olacaq, əxlaqsız olacaq və xalqa, cəmiyyətə də artıq Türmələr, belə deyək, o zindanların arxasında artıq deyəcək ki, mənim anam belə yetişdirdi, atam belə yetişdirdi. Bunları müqəssir hesab eləyəcək. Amma mən burada cəmiyyətin mövqeyini alqışlayıram. Niyə? Çünki bunlar dəqiqətən də təqdirəlayıram. O insanlara ki, bu günləri Allah o cəmaatdan, qonşulardan, eldən razı olsun ki, onlar səfərbər olublar, yardımçıdırlar. Mən bir də onu demək istəyirəm ki, valideynlər öz valideynlik hüquqlarını icra eləyə bilməyəndə onun ikinci sahibi bizim qüdrətli dövlətimizdir. Yəni, onun arxasında dövlətimiz var, hökumətimiz var. Ona görə də dövlət strukturlarını işə cəlb eləmək lazımdır və dərhal operativ akt tərtib edərək uşaqları oradan dərhal götürmək lazımdır. Əmsi də odur ki, Zahir müəllim, insanlar ailə həyatlarını qurtarmaq üçün, içkili həyat yoldaşlarını geri qaytarmaq üçün uşaq dünyaya gətirirlər ki, uşaq olacaq, bu düzələcək. Və belə 4 uşağı o ailədə, o cür həyat yoldaşından niyə dünyaya gətirirdilər ki, bu gün də atıb gedirlər. Özə gül kimi də uşaqlardır. Gül kimi də sağlam uşaqlardır. Hansı qapılara gedir ki, uşağımı sağaldım, bir dənə uşağım sağlam olsun. Sağlam uşaqlara... Baxın, telefonlarımız dağılır hal-hazırda. Milyonlarla insanlar zəng vururlar ki, övladlığa istəyirik, biz də istəyirik, bizim balamız yoxdur, himayəmizə götürmək istəyirik. Gör, Allaha qurban olum, ey Allahın işinə əl aparmaq olmaz, əstəğfurullah. Allah belə... Bəli, hikmət var burada. Allahın bir hikməti var doğrudan da. Allah bilir kimə nəyi verir, kimə necə verir. Bu başqa məqamdır. Amma insanlara bax, buna bax, o uşaq bu canlı bağlantı qoşulandan yatıbdır. Yatıb, bəli. Onun çiynində yatıb. Bax, oğlan kimdirsə, qucağında saxlayır və onun çiynində yatıbdır. Biz canlı bağlantıya girəndən o uşaq orada yatıbdır. Bəs yaxşı, bu uşaqları siz, əgər böyüdə bilməyəcəksinizsə, niyə doğub törüyürsünüz ki? Niyə artırırsınız ki? Bəli. Nədir səbəb? Hamısı savadsızlıq.
Marifləndirmə. Amma başqa şeylərə savadları ilə geçə çatır ki, ərə getməklər, bunu qoyum ora gedim, onu qoyum bura gedim, bunu qoyum ona gedim. Bunu qəşəy bilirlər insanlar. O sahə üzrə şeylərdə ixtisaslaşırlar. Hə, yox, təsəvvür edin ki, bunu elə qəşəy bilirlər ki, ərə getməyi, ər tapmağı, 4 uşaq doğmuş bir qadını nə tez almaq olur? Cəmaatın qızları 30-35 yaşında subay qalıb evdə ərə gedə bilmir. Bunlar nə tez ər tapırlar belə? Vallahi da düz deyirəm də. Hamısı Zahir müəllim, düzgün tərbiyə verilməməkdən, düzgün uşaq vaxtından uşaqlara düzgün belə deyək, ailə dəyərlərini öyrətməməkdən, düzgün disiplində onları formalaşdırmamaqdan. Ağızlarında dişləri də gül kimi deyə uşaqlara bax. Üzlərindəki sağlamdır, sağlamdılar. Sağlamdılar hamısı. Amma nə yaxşı ki, bu proqram var ki, bunu ictimailəşdirir. Valla, bizə deyən kimi dərhal dedim ki, Təranə, həmən ora gedirsən canlı bağlantıya, görək nə məsələdir. İndi biz Daxili İşlər Nazirliyindən də əlaqə saxlayacaq. Mütləq şəkildə. Elə bayaq mənə bir zəng gəldi, mən çıxan kimi əmən reklamlarda əlaqə saxlayacağım. Çox güman ki, baxırlar, seyr eləyirlər bizi də. Və indi əlaqə saxlayacağım, yerində ak tərtib olunsun və uşaqlar götürülsün, ümid edir. Dərhal. Çünki o vəziyyətdə onun atası heç nə deyə bilməz. Çox faktdır. O mənzərə, o vəziyyət... Bu mənzərə, o evin içərisi və uşaqların o köynəksiz, bax, o kurtqanı kimsə qonşu verib ki, heç olmasa üstündən əyninə, geyinginən qoy bir sitə olsun sənə. Və bunlar hamısı faktdır. O qədər insanların rəyi... Atanın evdə olmaması və qonşu orada market müdür, marketdə çalışan oğlanın atanın hər dəfə içki alması, bunlar hamısı faktdır. Elə izahat kimi gedir də efirdə. Dərhal. Yazılır da bunlar hamısı. Canlı izahat. İnsanlar da bunu izləyir. Ünvana getmək lazımdır və həmin uşaqları oradan həmən götürmək lazımdır. Həmən götürmək ümid yeri uşaq sığınacaq. Həmən götürmək lazımdır. Təranə, eşidirəm səni. Zahir bəy, və bir məsələni qeyd eləmək istəyirəm. Ata o qədər etinasızdır ki, mən Hüseyindən atasının nömrəsini istədim, ona zəng vurdum, dəfələrlə zəng elədim. Axırı mesaj İsmarıç göndərdim ki, ATV kanalından gəlmiş, yəni vəziyyəti izah elədim, xahiş eləm, cavab verin. Buna baxmayaraq, ata olan kəs heç maraqlanmadı ki, bəlkə mənim uşağımın başına bir iş gəlib, bəlkə uşağının İraq olsun, nəysə bir yaralanıb, ya ölüb mənə nə üçün axtarırlar, heç ata zəng də vurmadı. Yəni bu da bir də atanın ehtinasızlığını göstərir. Doğrudan da təşəkkür eləyirəm ki, bax bu məsələni qaldırdınız orada, bu uşaqlar burada qalası deyirlər, Zabir, bunları real təhlükə gözləyir. Bugün olmasa da sabah bunların başına hər cür iş gələ bilər. Tamamilə doğru, Təranə, biz səninlə yenidən, Təranə, sən orada qal zəhmət olmasa, biz səninlə yenidən canlı bağlantıya girəcəyik və proqram bitən kimi Nigar xanım da ora gələcək, ünvana gələcək, yerindəcə bu məsələni həll eləməyə çalışacaq. Daxili İşlər Nazirliyindən də yenə deyirəm, bir nömrə gəldi, zəng gəldi mənə, indi mən proqramdan reklamlara ayrılan kimi həmən danışacaq. Qısa fasilədən sonra isə buradayıq, studiyamızdayıq.